Azərbaycana qarşı siyasi riyakarlığın daha bir dalğası gözlədiyimiz kimi erməni lobbi dairələrindən gəlir. Məsələn, həftə içi Amerika Birləşmiş Ştatları Senatının Xarici Əlaqələr Komissiyasının aparat üzvləri Sara Arkin və Cemal Murphy Karnizora səfər edərək Qarabağ istiqamətində düzülən tırlarla bağlı narahatlıqlarını ifadə etdilər. Özü də Amerikalı nümayəndələr sizcə kimin tapşırığı ilə regiona getmişdilər? Komissiyanın rəhbəri, həyat yoldaşı erməni olan Robert Menendez'in ve bu emisarlar Laçın yolunun güya bağlı olması bəhanəsiyle Azərbaycana karşı Birleşmiş Ştatlar Kongresi tribunasında topladıkları dırnaq arası faktlara esasen sanksiya tətbiqi məsələsini kaldırmalıdırlar. Həmçinin ikinci fakt. Bir grup Amerika ermənisi kongresmen Adam Schiff'in Kaliforniya'daki ofisi karşısında aksiya keçirir. Bəhanə əlbəttə ki, yenə Laçın yoludur. Qarabağ yeparxiyasının keçmiş rəhbəri Pargev Martirasyanın da qatıldığı aksiya iştirakçıları bəyanat verməklə kifayətlənməyib, Adam Şiffi Cənubi Qafqaza səfər etmək məcburiyyətində qoymağa çalışırlar. Həmçinin daha bir kongresmen, Brett Sherman bugünlərdə saxta rejimin parlament sədri seçilən David İşxanyana təbrik məktubu göndərdi. Və məktubunda Birləşmiş Ştatlarla Qarabağın etnik ermənilər arasında əlaqələrin gücləndirilməsinə çalışacağını bildirdi. Bax, göstərdiyimiz bu üç faktın üçü də Amerikalıların Dövlət Departamentinin səylərindən daban-dabana zidd olaraq fransızlar kimi Azərbaycanın suverenliyini tanımadıqları anlamına gəlir. Yaxşı, o halda Ağ Evin Cənubi Qafqaz proseslərindəki vasitəçiliyi, aktivliyi nə dərəcədə obyektiv, nə dərəcədə səmimi ola bilər?